Ölkədə 50 yaşdan yuxarı şəxslərin vaksinasiya prosesi davam edir. Vaksinasiya ilə bağlı vəziyyəti müşahidə etmək üçün üz tutduq poliklinikaların birinə. Yasamal rayonunda yerləşən 19 saylı şəhər poliklinikasında vaksinasiya olunmaq üçün gələnlərin sayı çox idi. Qeyd edim ki, artıq vətəndaşların vaksin olunmaq üçün gəlib poliklinikalarda dəqiqələrlə gözləmələrinə də ehtiyac yoxdur. Vaksinasiya prosesində iştirak etmək üçün vətəndaşlar randevu.its.gov.az sistemindən qeydiyyatdan keçərək qabaqçadan günü, saatı müəyyənləşdirərək peyvənd oluna bilirlər. Vaksinasiya olunan hər bir vətəndaş gözləmə otağında mütləq şəkildə 20-30 dəqiqə müddət ərzində gözləməlidir. Bu ona görədir ki, əgər həmin müddət ərzində hər hansı bir vətəndaşda əks göstəriş qeydə alınarsa, ona ilkin tibbi yardım göstərilə bilsin. Heç qorxmurdum, birinci dəfədən elə görürəm, hamı dünya vırır, biz də vırmalıyıq. Gözünüzü necə hiss edirsiniz? Şükür olsun, yaxşıdır. Bəli. Neçə yaşınız var? 67. Əla. Qorxurdunuz vaksin vurdu? Neydən qorxurdum? Yox, qorxurdum. Prosta lazımdır, eləyirəm də. Neçə yaşınız var? 72. Birinci dozadır, yoxsa ikinci? Birinci. Heç bir dəyişikliyi yoxdur, şükürlər olsun. Və hamıya da məsləhət görürəm, gəlib vaxtında vaksini vurdursun. Yaxşı hiss eləyirəm özümü. Çox adam vaksinasiyadan keçdi, indi qorxusu yoxdur. İndi çox adam gəlir, yenə vurulur. Və salam. Özünüzü necə hiss edirsiniz? Yaxşı hiss edirəm. İnşallah iş yaxşıdır, yaxşıdır inşallah. Poliklinikanın baş həkiminin müavini Yeganə Cəfərova bildirdi ki, tək bugün deyil, ümumiyyətlə peyvənd olunmaq istəyən vətəndaşların sayı olduqca çoxdur. Hətta növbədən kənar gəlib vaksin olunmaq istəyənlər də var. Ancaq indiyədək vaksinin hər hansı fəsadı qeydə alınmayıb. Bizim şəxsən poliklinika tərəfindən gün ərzində maksimum 200 şəxs arasında aparılıb peyvəndləmə, minimum 120-150, yəni axın çoxdur. Hal-hazırda axın var. Qeyd edək ki, vaksinləmə strategiyasına uyğun olaraq 50 yaşdan yuxarı vətəndaşların vaksinasiya prosesi yekunlaşdıqdan sonra 18 yaşdan yuxarı bütün risk qrupuna daxil olan vətəndaşların vaksinasiya prosesinə başlanılacaq.